Minmişəm maşına ayana. Baxırsınız mənə. Barda çox deyilən yer var ha. Qalın bu qədər yüzlük dollar. Deyirəm bu deyir evdən gizlətmişəm. Səndə nələr var e? Atan nəçidir sənin? Yaşa. Mənim atam işləmir, amma uzun müddət işləyib prorab kimi də verdi. Bəs ananız? Anam da həkim işləyib. O da işləmir. 29 il, yox işləmir. Siz neçə qardaşsınız? İki qardaşıq. İki də bacı? Yox, yox, iki qardaşıq. İki qardaş və sağlam. Ailəlidir, bir oğlu var, ayrı yaşayır. Atanın yanında sən qalırsan? Mən atamla, anamla yaşayır. Onlara da sən baxırsan? Bəli, bəli. Artıq mən bir 7-8 ildir, bəlkə də bir 9 ildir anam işləmir, bir, harcısa bir 6-7 ildir olar atam işləmir. Ananın bir sözünlə nə edərsən? Nə desə eləyərəm. Dağı dağ üstə qoyarsan. Dağı... Bilirəm ki, pis söz deməz. Mən onun sözlərinə qulaq asmamışam. Təəssüf olsun ki. İndi nə qədər qulaq asmamışam? Görürsən, sən deyirsən indi, mən sənə o müəyyən şeylər gəlib çıxıram. Mən onun sözünə qulaq asmamışam. Mən onun sözünə qulaq assaydım, indi bəlkə də bir başqa mövqeydə, başqa bir yerdə olardım. Daha yaxşı olardı mənim üçün. Pagon olacaqdı ki. Yox, iş baxımından demirəm, işim yenə də müğənni olardı. Başqa uğurlar, yəni yığcam olardım. Uğurlar, qazanclar, əldə elədiyim şeylər, bunlar hamısı şərtdir. Onun sözünə qulaq assaydım, mən çox qabağa gedərdim. Dədən yoxsa atan, yoxsa anan səninlə fəxr elə? Mən atamla da dostam, anamla da dostam. Həqiqətən dostam. Yəni, mən hər ikisini çox istəyirəm, amma anama daha çox bağlayam. Bunu hər kəs bilir, mən sən desəm ikisini deyil istəyirəm. Bu dəfə anan dediyini alacaqsan, yəni öz bildiyini alacaqsan? Yox, anam mənə söz deməz dahi. Nə deməz? Yox, deməz elə söz. Nə deməz? Deməz ki, evlən. Deməz? Yoxdur, mənim xarakterim bilir, situasiyamı bilir. Evlənməyəcəksən. İstəmirəm, valla, mən çünki sənin keçən verişində deyim, mən qalan ömrümü uşağıma həsr eləmək istəyirəm. Yenə də evlənmək olar. Qoç alacaqsan, yəni, kim baxacaq sənə? Mənim qızım. Niyə? Uşaq, hamısı yalan şeydir, Rəhmətdin qızın ənəm demişkən. Deyir, kim baxacaq, arvad baxır. Hə, baxma. Sənə qurban olum, yaxşı sənə görmək. On səhətinə bax. Onu qorxusun, ay, ürkür o. Onu qorxutma. Yox, mən demirəm, evlənməmək lazımdır. Mən ondan danışmam, amma mənim övladım var da. Mən artıq evlənmişəm. Neçə yaşı var artıq? 3 yaşı olacaq, avqustun olur. Qız idi da. Bəli, bəli. Sən nəslini davam etdirən bir oğlan uşağı da olar. Mənim, bizim nəslimizi mənim qardaşım oğlu davam elətdirir, o da Cəllobdur.